Kalkın vatan oğlu, kalkın ayağa. Sarılın her yanda topa, silaha. Ürək qan ağlayır sinə diyara. Üçüncü yaddaşım şəhidlər oldu. Mərkəzdən gəldi bu əmir ölüm. Qəf dözə bilməyir, ağlayır dilim. Necə də qara gəldi o yanvar günüm. Üçüncü əzilən millətim oldu. Qəfildən onlar girdi şəhərə. İnsan fəryadı yüksəldi göyə. Şəhidlər neynəsin bu dəmir filə? Demək tapdanan, bax xalqım oldu. Böyük qardaş qardaşa edər mi zülüm? Yaram qan verir, ağlayır dilim. Düşmən, qismətin olsun ölüm. Üçüncü qardaşım şəhidlər oldu. Necə də qıydın körpə uşağa? Ana dövdülər mi vurulan dağa? Sənə fitva verdi balayan o sarsaqdığa. Demək satılmış bir xain oldu. Azərbaycan tutuldu qara bayrağa. Sızladı Türkiyə, Təbriz, Marağa. Qan verir qəlbimə vurduğun yara. Nisçili məbədi şəhidlər oldu. Dözmək olmur bu ağır dərdə. Yazmır qələmim donubdur əldə. İntiqam alovu coşub ürəkdə. Üçüncü şahidlər millətim oldu. Azərbaycan ağladı, mən də ağladım. Ağ saçıma qara yaylıq bağladım. Mən bu dərdi ürəyimdə saxladım. Üçüncü... Meselenin bu şekilde görüşü düzdür. Adamlar ister istemez kimse öz payını bu şehitlerin gününde biri diğerine çatırmak istiyor. Belə ağır günde hansı formada ise birbirine sakitlik veyahut dəqiq demiş olsak dürək dürək verir. Evvelce onu demek lazımdır ki, Respublikanın bütün rayonlarında, bütün kentlerinde, yaşayış məntəqələrində bugün minlərlə, milyonlarla insanlar yığılıb bir il bundan əvvəl öz qanları ilə tarixə Azərbaycan xalqının müstəqilliyi naminə canlarını fəda vermiş adamların xatirəsini yad edir. İtiraf eləmək lazımdır ki, 10-15 gün bundan əvvəl bəlkə də iki nəfər müstəsna olsaydı, daha doğrusu bunu heç gizli sir deyil. Murat Xanla Yunus kendimize heyle dərin savad almamış adam sayılır. Heç onun ali təhsili yoxdur bu adamların. Onlar xalqın, yəni qiyası cəmatının adından bu xatirə abidəsinin qoyulması haqqında gəlib bizə özləri ürək sözlərini dedilər. Əlbəttə onlar da müəyyən cəmat tərəfindən sözlərinə söhbət çatdılar. Kimse onlara ürək ürək verdi, dedi ki, bu en vacib meselelerden biridir. Yada saxlamaq lazımdır ki, iki nəfərin gördüyü iş bu gözəlliyinə hasıl olursa, niyə qiyaslı cəmaatı tövlükdə bu işi elə şəkildə qura bilərdi ki, onun sədası nəinki qiyaslı çərçivəsində, rayon ərazisində, hətta Respublika miqyasına gəlib çıxa bilərdi. Sahib olmalıdır. Daha doğrusu demək lazımdır ki, bu adamlar
millətini Azərbaycan xalqı daim əziz tutacaqdır. Erməni millətçiləri tərəfindən törədilmiş bu hadisəni xalqımız heç bir vaxt onlara bağışlaya bilməz. Mən bugün şəhid oğul və qızlarımıza rəhmət olsun deyərəm. Qəbirləriniz nurla dolsun, şəhid balalar. Tüfəngələri aparıb yerinə qoyub. Onlar yine hemen işe el bulamak istediler. Buna nail olmadılar. Başka mafya ile, başka yollarla bizim halkımızı bu vaziyete saldılar. Ben şahsen şahitler önünde and içirem. And içmiştim ama tek and içmiştim. Şahitler önünde ve sizin karşınızda, aziz cemaatim. And içirem ki, ne az ne çok. İki tane ermeninin başının kıyaslı kendine mevlularım bunlar kanı bizim kendi aksın. Ben bunu hamd içirem şehirler önünde. O yüzden yakın olanlarda bunu eleyeceğim, sağlı olsun. Bir kelime, halkımızı birliğe sarmak istedim. Gelin biz, aziz halkımız, aziz cemaatimiz. Bəsdi bu kadar onun bunun arkasında filan kes böyle gitti. Bəhmən kes kimdir ki bu iş? Yok, Ağdam'da ne kadar abidelerin təşkil olunmasını təşkil edildi. O bizim Köroğlu Dastan'ın hamımız oxumuşuq. Köroğlu Dastan'da yok, o bize Köroğlu Dağ'ın o vəziyyətə salıb. Və bizə bildirir ki, doğrudan da Köroğlu kim olubdu. Biz birinci gün Murat Xan, ben Yunus yoldaşlarına gedəndə kəlim onun yanına. O bizi ruhdan sala bilər, deyirdi ki, nəşi, mənim gücüm çatmaz, mənim zakazım bu saat çoxdur filandır. Amma o adam bizi o fason qarşıladı, elə bilinə ki, onun rağ olsun yerine öz balasının abidəsi qoyulurdu. Belə bizi qarşıladı, o fasonda bizə ruh verdi ki, gedin, nə lazımdır mən bunu təşkil edəcəm. O adam pul söhbətini eləmədi orada. Sonra gətirib biz onu təzdən kranla ora qoyan vaxtı qırıldı. Biz de burada uşaqlar pulla təşkil edirlər, bunun heç bir şeyə dəxli yoxdur, pulunla verirlər. Ama o adam demək istəyirəm ki, dedi ki, pul, mul burada heç bir şey mənə lazım deyil. Xalqımıza bu abidə lazımdır. Mən arzu edirəm ki, bütün pullar belə olsun, bütün insanlar belə olsun. Kimin nəyə gücü çatır, qoy xalqımız üçün eləsin, qoy kəndimiz üçün eləsin. Mən burada səfər o yoldaşının adını çəkmək istəyirəm ki, indiyana kimi bizim qabristanlığın qırağı nə vəziyyətdə idi. Elə sağ olsun ki, onun böyük bir işdi o, böyük bir işdi. Burada da gəldi bizə, yenə uruq verdi. Dedi, bala, bax, nə lazımdır, sağ olun, çox sağ olun, təşkilləmsiniz. Nə lazımdır, mən yenə hazıram. Amma bəzi müəyyən adamlar da görürsən ki, Səfərov elə dünyanı dağıtmalıdır. Ma belə gəlir ki, belə şeylər də yığışmaq lazım. Sərxanın özünün də burada əmək olub, o da gəlib bizə uruq verib. Amma ən birinci bunlardan sonra mən birinci Murat Xanı, hamı bilir də onun evi nə vəziyyətdə olduğum, yarımçıqdır onun evi. Onun kimi yüzlərinin evi yarımçıqdır, onun dəxili yoxdur. Amma sağ olsun, o neçə gündə nə qədər pul qazana bilərdi bu 15 gündə, 20 gündə, başqaları kimi. Sağ olsun ki, onun bunu 10 günün içində bu, belə bir vəziyyət yaratdı. Sağ olsun, mən arz edirəm xalqımın bütün oğlanlara yer olsun, bütün qadınlara, bütün kişiləri və erməni millətinə yerə ağır olsun deyirəm şəhidlər qarşısında. Eşitsin qoy, hansı bir tərəfdən deyir ki, bizim söhbətimiz çatsın onlara. Biz onsuz da gecə gündüz indi yatmayanlar da işləyənlər də işləyir, yatmayanlar yapmır. Biz onlara bu şəhidlərimiz önündə yenə mən təkrar anlatıram ki, onlara bildirəcəyik ki, biz Azərbaycan xalqı kimik. Nurla da olsun şəhidlərimiz. Ağla qərənfir ağla. Bu günahsız qanlara, bu didilmiş canlara, bu cansız cavanlara ağla qərənfir ağla. Ağla ürək boşalsın, ünün göyə baş alsın. Ağla dağlar yumşalsın, ağla qərənfir ağla. Uzaq mənzil acı yol, yoldur yol əlacı yol. Şəhidlərə bacı ol, ağla qərənfir ağla. Yarışmır deyib duranda, tükəzin əlindən güllər düşəndə. Telefon zəng çalıb deyərdi aman, Tofiq şairin səsini eşit. Yoldaşı həyatda müxbir olanda, qonşunun uşağı
kəs olmayacaq. Qardaşlarım, bacılarım, rəhmət sizə, rəhmət sizə. Tək biz deyil, bütün bəşər, yad saxlayır fəqət sizə. Qoy ruhunuz Qarabağa, şəfək səssin əzizlərim. O arzular bu torpaqda çək atsın əzizlərim. Neçə-neçə gəncilvimiz, ilhamlı səridəmiz, mahkəm getdi bu dünyadan, namətlərin gülləsilə axıdıldı günahsız qan. İndi gözəl parkımızdır, şəhidlərin xiyabanı, olub bizim ant yerimiz, şəhidlərin qəbristanı. İnanın ki, əzizlərim, bu qan yerdə qalmayacaq, şəhidlərin qəbri üstə qərənfillər solmayacaq. Rahat yatın əzizlərim, lay lay deyir sizə vətən. Qardaşlarım, bacılarım, fəxr eyləyir sizlə vətən. Şəhərə sarı, vəhşi tək qurdular neçə cavanı, qurdular heç nədən dinc müsəlmanı. Gecə səhərə də yatmadı heç kəs, dinmədi nə böyük, nə də ki heç kəs. Qurdu müsəlmanı, əskər xəçbərəz, silahsız insanı atarlar mı bəz? Neçə oğlanımız, neçə qızımız döşəndi Bakının küçələrinə. Yardım edərkən neçə əkimiz rast gəldi silahın güllə səsinə. Canlı cəlladın əmrinə divan tutuldu. Neçə minürəyə yara vuruldu. Əhali qırıldı, vəhşilik oldu. Faşistlər bu yerdə toy bayram oldu. Azərbaycan qeydi qara 40 gün matəm günlərində. Hamı gəldi dalğa dalğa qərənfillər əllərində. Analar da, bacılar da ağı deyib dillərində. Baş əydilər qardaşların, oğulların məzarına. Bu dünyadan vaxtsız gedən cavanların məzarına. Gedirib sağlar kimi, əzizim tağım ağlar, basmayar tağım ağlar. Mən məkəm cavan öldüyüm, qəbrim torpağım ağlar. Bu yol kervan yox, dəvənin sarvan yox. Yaram ölüm yarası, həkimin dərmanı yox. Darım, müəllimlər. Bildiyimiz kimi birinci dəfə deyil Azərbaycan xalqının başına belə bir müsibət gəlir. Azərbaycan xalqının başına belə neçə müsibətlər gəlmişdir. Bu xalq hər əzaba dözür, hər əziyyətə dözür. Lakin bu əziyyətin belə əziyyətlərə daha dözmək olmaz. Biz erməni ekstremistlərlə onlara qarşı mübarizə aparmalıyıq. Bildiyimiz kimi 1990-cı il 19 yanvar gecəsində Bakının küçələrində bizim ata və qardaşlarımız, bacı və analarımız həlak olmuşlar. Onları rus soldatları vəhşicəsinə qırmışdılar. Ona görə də biz həmin şəhidlərin abidələri onların qarşısına baş əyərək dəyə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Heç kəs öyünməsin zülümləri ilə, min bir behtanı ilə, min bir şəri ilə, azadlıq uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü mümkünə döndərdik bir çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb çəkdi şəhidlər. Tarixi yaşadıb diləyimizlə bir yumruğa döndük o gecə biz də. Xalqın qəlbindəki cəsarət mülkünü dikdi şəhidlər. İnsan insan olur öz hirəni ilə, millət millət olur xeyri şəri ilə, azadlıq uğrunda ölümləri ilə torpağın dağına köçdü şəhidlər. Onlar susdurulan haqqı dindirər, qalıcı torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər, axı il qeyrəti çəkdi şəhidlər. Əziz yoldaşlar, bu izdahama baxanda doğrudan da adam özü-özünə bağışlamır ki, bunun hardadırsa 60-70% uşaqlardan, gənclərdən ibarətdir. Hani bəs bizim bu cəmaatımız ki, bugünkü gündə də gəlib burada iştirak eləmirlər. Bax, bizim Əli Həkim demiş, mənəvi birliyimiz bax bundan ibarətdir. Sonra mən istəyirəm ki, qabaqcadan yoldaşlar dedilər, xırdaladılar. Biz burada 3-4 dəfə bu abidənin dikiliş ərəfəsində gəlib dəyək getmişik. Xüsusi vurgu ilə onu qeyd edeyim, Murad xanın, bir də Yunusin əməyini. Buna qida verən o yanımda olan axsaqqalları, onların da adlarını çəkmək istəyirəm. Taftıq kişidir, Cümşü kişidir, Cəmil kişidir, İsa kişidir. Həməşə gəlib onları bu suyuqda burada görmüşük. Özümüz özümüzə həqiqətən bağışlamırıq, onu o gün burada bunların yanında safozun direktoru da qeyd elədi ki, biz dura-dura düşüb bu işi görmüşsünüz. Həqiqətən belədir.
Ama yoldaşlar, doğrudur bunlar, bu işi görüblər, çok da büyük əziyyət çəkiblər özlərinin şəxsi vəsaiti hesabına. Ve biz istəyəndə ki onlara hardansa bir kömək eləmək fikrindəyik, dediler yox. Biz bir ev belə çalmışıq, öz də fikirləşmişik ki o vəsaiti aldığımız o xərci aparıb oraya xaçlayacaq. Başka heç bir yerdən heç bir kömək ehtiyac deyil. Ona görə mən istəyirəm ki kəndin bütün cəmaatı adından onların hər ikisinə, onlara kömək edən yoldaşların hamısına minnətdarlığımızı bildirək. Və arz eləyək ki bizim o biri gənclərdə hamısı nə olar? İmkan olmayan da elə məsələlər var ki onların ona şəxs adamların gücü çatmır. O məsələlərə onsuz da biz kömək eləməyə həmişə hazırıq. Amma biz də planlaşdırmışıq ki belə bir abidəni haradasa quraq, özü də böyük abidəni. Söhbətlərimiz də keçib özləri bilirlər, məlumatları var. Mən istəyirəm ki burada elan eləyəm, aksakallar da burada da qulaq asırlar. Yaslı kəndinin çıxacağında bir təpə var. Birinci təpə, o təpənin üstündə safozun direktoru ilə məsləhətləşmişik, orada çox böyük bir abidə qurmaq fikrindəyik. Mən istərdim ki cəmaat... Mən bir də əlavə söz deməyəcəm, bir dənə yoldaşların nəzərinə bir çatdırmaq istəyirəm ki, bu mərasimdən sonra kəndin məscidində ehsan təşkil eləmişik, aksaqqallar, kim istəyirsə, istənilən qədər də özə xahiş edirəm, buradan qutarandan sonra məscidə qoyulsunlar.